Söz sizde. Necədir vəziyyət? Rusiyada nə baş verir? Neynirsiniz? Şükürlər, elhamdülillah. Bizim orada Rusiyada Azərbaycan Xalq Hərəkatının Moskva bürosunda, Moskva şöbəsində və deyə təşkilatlama nə vəziyyətdədir? Adamları cəlb edə bilirsiniz yoxsa yox? Təşkilatlanma çox yaxşı gedir. Regionlara gedirik, insan yoldaşlarla görüşlər keçiririk, yəni onların özlərinin çağırışı ilə. Biz təşkilatlanma demək olar ki, günü-gündən güclənir. Çox güclü, nətər lazımdır da elə hərəkət edirik, təşkilatlanmayla məşğuluq və insanlarımız günü-gündən bu işdə demək olar ki, bir nəfər də özünü kənarda qoymaq istəmir. Yəni günü-gündən artır. Əla, eşitdim, ayın 24-də saat 11-də indi qoymuşam əsasən vətənləri ekranı. Diqqətlə baxın. Moskvada yaşayanlar, Rusiyada yaşayanlar. Kimin Moskvaya gəlmək imkanı var? Tahir bəy ünvanı yəqin deyəcək indi. Toplaşacaqsınız. Ayın 24-də toplantı var. Buyurun. Ünvanı deyərik. İndi demək ayın 24-ü səhər-səhər saat 10-11, yani 10-11'den toparlaşacağı 24'ü, yani demek orada Moskova ve Moskova etrafından faallar ve orada fedailer görüş geçireceğiz. Yani yüksek seviyede Kazan'dan ve Peter'den de konakları soracak indiden değil Kazan'dan bilirsiniz. ve Peter'den de konaklar belli gelecek. Bizim orada çok yüksek seviyede görüşümüz konferanslar geçirilecek. Yani bütün orada bu vatan için yüreği döyünen, vatan için canından geçen, vatana özün feda eylemek isteyen insanlar orada yığışıp hamısı görüşüp sohbet edeceğiz ki yani bizim karşımızda duran maniyeler biz nece keşmeliyiz, biz torpaqlarımızı ne tarz azad edemeliyiz. Yani bizim karşıda maksatlarımıza çatmak için görüşüp biz sohbet edemeliyiz. Böyle 24'ünde saat 10-11 radelerinde ve görüşten sonra da maşın kervanı yürüyüş nezarda tutuluptu. Yani bunlar hamısı öz akarıyla gelir. Yani bu işle teşkilatlanmayla meşguluk. Bu işler gelir öz akarında. Böyle. Şimdi o adres Çok barədə güzel, çok güzel. sözün açığı adres barədə benim tam məlumatım yoktu. Yani o Adres özür dilerim. koymuşam da efire, görmürsünüz efiri. Ay sağ ol. Ha, bak adres bu efirdedir. Bakmışsınız mı Yoldaşlar ayaktan ekrana? ha, bakmırdım efire bey. Ona Malaya bak. Andraniyevskaya Ha, ulica dom ha. 15. Belə Ha, yazıblar mənə. Belə usta yani belə olma. Ulica Malaya Andraniyevskaya dom 15. bütün vətəni sevən, vətənlə ürək döyünən, Azərbaycan, Qarabağ torpaqlarının azad olunmasında iştirak eləmək isteyen insanlar hamısı ora dəvətlidir. Yani gələ bilərlər, iştirak edə bilərlər. Bizim bir amalımız var ki, biz torpaqlarımızı, Qarabağımızı azad eləməliyik. Biz baş aşağı nə qədər gəzməliyik? Biz alnı, üzü qara nə qədər gəzməliyik? Bizi day adam yerinə qoymurlar. Bizim demək olar ki, Qurban bəy, məsələn biz siyasətdə olmamışıq, biz hamımız sıravi Azərbaycan vətəndaşlarıyıq. Biz görürük ki, bizim ziyalılarımız bizi öz nətər deyirlər, həyatın axırına buraxırlar, yəni ortalığa çıxmırlar. Ziyalılar bizlə məşğul olmurlar. Bizim Azərbaycanımızın, bizim vətənimizin, torpaqlarımızın taleyindən maraqlanmırlar. Bunları ancaq mən belə başa düşürəm, şöhrət, ondan sonra nə bilim, pul, var, dövlət belə şeylər maraqlandırır. Bu xalqın taleyindən bunlar maraqlanmırlar. Xalqın taleyi bunlar üçün demək olar ki, belə görünür. Ona görə də bizim kimi sıravi adamlar, sadə adamlar, vətəni sevən, torpağın sevən insanlar məcburdur ki, bu işə qatışsınlar və torpaqlarımızı, vətənimizi azad edək. Bizim başqa yolumuz yoxdur. Ona görə ki, bir vaxt gələcək, bizə buralarda da yer olmayacaq. Çünki biz Bəli. nətər deyərlər, bir hörmətsiz bir millətik bu dəqiqə. Biz bir hörmətsiz millətik, demək olar ki, bizi saymırlar. Ha, belə biz bugünə düşmüşük. Demək, Qurban bəy, mən bir sıravi Azərbaycan vətəndaşı kimi onu nəzərə alın ki,
Mən bunu duyuram ki, bizim hökumət vətənimiz nə vəziyyətdədir? Bizim torpaqlarımızın üzərində tələ qurulur. Bizi 2 əsrdir ki, bizim torpaqlarımız alına-alına gedir. Alına-alına gedir. Yəni o il məsələsi, ay məsələsi də məlum məsələdir. 50 ildən bir, 30 ildən bir dünyada gedən proseslər dəyişdikcə onlar bəllidir, tarix bə bu adamlar fikirləşir. Siz kətlərimizdə biz danışırsınız, ağdamlar, nə fikirləşirsiniz? Kəbəzərlər. Gəlirəm elə onun üstünə qardaş, onun üstünə gəlirəm. Tarix oyaqırağa, tarix alham ya bəllidir. Onun üstünə gəlirəm, əziz qardaş. Onun üstünə gəlirəm ki, bizim millət ayağa qalxmalıdır. Bizim ayrı yolumuz yoxdur. Bizim torpaqlarımız işğaldadır. Biz qalxıb ayağa torpaqlarımızı azad eləməliyik. Bizi qeyri-Qafqaz millətləri saymırlar. Niyə saymırlar? Ona görə ki, o sözümü ona gətirdim, siz saxladığınız eybi yoxdur. Ona görə ki, onlar baxırlar ki, tarix boyu biz doyşan kimi qaça-qaça gəlib çıxmışıq bunların yanına. Qardaş, bunu gizlətmək, gizlətməli deyil, yey biz bunu. Ona görə mən elə oradan gəlirəm ki, yəni qaça-qaça gəlib çıxmışıq Yevlağa. Qardaş, bunu da qeyri millətlər görür ki, biz nə vəziyyətdir yox. Ona görə də bizə hörmət qoymurlar, heç yerdə. Bizim qalxıb ayağa torpaqlarımızı azad eləməliyik. Bizim ayrı yolumuz yoxdur. Bunu millət başa düşməlidir bir dibli. Qardaş, bunu hamı anlamalıdır. Bütün, istəyir Qarabağlı olsun, istəyir Qərblı olsun, istəyir Şərqli olsun, istəyir Şimal, istəyir Cənub. Bunu hamı bilməlidir ki, bu bizim hamımızın ümumi dərdimizdir. Bu bizim hamımızın ümumi dərdimizdir. Tək Qarabağlıların dərdi deyil. Azərbaycan ayağa qalxıb bu məsələləri həll eləməlidir. Vətən naminə. Vətən naminə. Torpaq naminə. Qarabağ naminə. Namus naminə. Qeyrət naminə. Ayağa qalxmalıyıq. Bizim ayrı yolumuz yoxdur. Biz gəlib o dalana dirənmişik. Millətimiz çöllərdədir. Rusiyanın çöllərindədir, bazarlarındadır. 8 ayla, 10 ayla qış keçirdirlər. Biz demək o vəziyyətə gəlib ki, siz təsəvvür edin ki, bizi qeyri-müsəlmanlar da burada hörmət qoymurlar. Yavaş-yavaş başlayırlar ki, görürlər hamısı. Yavaş-yavaş yox, görürlər ki, biz nə vəziyyətdəyik. Onlar da hamısı tahalıdır da bizim vəziyyətimizdən ki, biz torpaqlarımızı qoyub çıxmışıq oradan. Hamısı da görürlər. Yavaş-yavaş qeyri-millətlər də, qeyri-müsəlman millətlər də bizə hörmət qoymurlar. Baxırsan ki, lağa qoyurlar. Nə vaxt alaq? Lağla söz işlədirlər. Nə vaxt torpaqlarınızı qaytarasınız? Nə vaxt alasınız? Nə qədər biz bu rüşxənlə yaşamalıyıq? Nə qədər biz bu siqan kimi yaşamalıyıq? Gündə meyit gəlir. Qardaş, bu meyit gündə gəlirsə, biz bir dibli gedək müharibəmiz eləyə, bizi silahlandırsınlar, gedək torpaqlarımızı azad eləyək. Biz bu torpaqları azad eləməliyik. Bizim başqa yolumuz yoxdur. Bunu bütün Qarabağlılar da başa düşməlidir, Ağdamlılar da başa düşməlidir, deyirisi də başa düşməlidir ki, bu torpaqları biz azad eləməliyik. Bu deyənmir. Bunun dalı gəlir hələ. Qurban bəy, mən ona görə sadalıydım ki, yəni tarixi sadalayanda bilirsən ki, izah eləmək istəyir ki, yəni bunun dalı gəlir. Bunu deyənməyibdir. Biz sülh danışığına getdikcə bunlar torpaq istəyir bizdən. Biz sülhdən danışırıq, bunlar bizdən torpaq istəyir. İndi son vaxtlar YouTube-də baxırsınız, ermənilərin bəzilərinin çıxışlarına. Qardaş, bizim torpağımızı alan, elimizdən çıxardan, çöllərə salan, namusumuza toxunan adamlar hələ bizdən torpaq istəyir, biz sülhdən danışırıq. Ermənilər çıxış eləmir bizim kimi, ermənilər iş görürlər, ermənilər məhsullaşdırırlar, ermənilər danışmırlar, ermənilər ya rəqs eləyir. Meydan oxuyur, alçaldır və təhqir eləyir və düz deyir. 88-ci ildə Dağlıq Qarabağ istəyirdilər. 7 dənə rayonu qoşublar ona, dillənən yoxdur, deyən yoxdur ki, ay kişi bəs bu. Bunu elə, bu, elə Dağlıq Qarabağ o vaxt belə deyəcəm, belə düz, belə düz, bir cəmat oturuyordu evin deşiyində də.
Ya bu cemaati neye göre saldı? Bəs o cür oğlanlar niye kırıldı? Neye göre oğlanlar öldü? Eğer bu torbak verilecekse. Ne dediler ki onlar? Dağlı Karabağ deyirdi de. Adam Füzuli demediler ki evvel başlayanda. Demir Emey verileydi ama yani bu niye göre böyle oldu? Bu millete bir... Bu millet niye ayrılır? Neye gözdürler? Neye gözdürler? Üçüncü, dördüncü yol açırlar Karabağ'a. Bir yol Kəlbəcərdəndir, biri Laçından da tezden əlavə yollar açırlar, düzeldirler. Özde bizden öz aramızda yaxşı şəkillərə yolları, çok sərgəli keyfiyyətdir. Bizim daşıyırlar. Burada mağazinde arsak üstü su satırlar, arsak ne bileyim ne. Kəlbəcərin suyu satırlar. Meşeleri doğruyurlar, kızılı da. Kardeş biz, bunu ne kadar biz dözməliyik buna? Qarabağda bir sərbət de koymadılar. Daşıdılar getdi. Bu millet niye ölmek istemir? Bu millet niye yatır? Nedir bu milletin fikri? Bəs bu oğlanlar neye göre getdiler? Niye bir canları feda elədiler? Bizim heç neden korkumuz yoktu Qurban Bey. Biz fədailər, fədai sözünün mənasını bilərək, dərk eləyərək ki, fədai o deməkdir ki, canın vətənə qurban eləyənlər. Bizim karşımıza bu yolda maniyyə, çıxan maniyyəni biz üstünə atlamalıyız. Bizim ayrı yolumuz yoxdur. Bizim bu yolda karşımıza kim çıxsa, biz onunla söhbətimizi eləməyə hazırız. Çünki biz torbaqlarımızı azad eləməliyik. Bizim Qarabağ uğrunda, vətən uğrunda karşımıza kimdirsə o da ermənidir. Fərqi yoxdur bizim üçün. O da erməniyə bərabərdir. İstər özününki olsun, istər özününki özgəsi olsun. Fərq eləməz. Ona görə də günü gündən bizim sıralarımız artır. Günü gündən bizim təbliğatımız, təşviqatımız, insanlar bu dəqiqə hamı vətənlə çalışır. Hamının ürəyi vətənlə döyülür. Hamı istəyir ki, azad olsun Azərbaycan. Azərbaycanın sərbətləri hamının olsun. Gələn Zəhlə Tahir bəy göstərdi ki, mən bayağı birin misal dedim, dünən akşam zəng eləmişdi, artıq bəzilərinin əsəbləri dözmür. Bu qorxulu bir sindromdur. Mən istədim ki, bu barədə orada siz də aqsaqqallıq eləyəsiniz, cavanları başa salasınız ki, tələsməsinlər, vaxtından əvvəl artıq əskərə kitələməsinlər. Onların işçisi Bakıda bizə lazımdır. Bizim, qardaş, xalasından işimiz yoxdur. Bizim mitinglə işimiz yoxdur. Bizim o işlər bizlik deyil. Biz torpağımız uğrunda mücadiləyə qalxacağıq. Torpağımız üzündə, o da vaxtı gələndə. Bizim miting, nə bilim, başqa-başqa işlər. Bizdə xaos lazım deyil. Biz devlətçiliyimizə zərbə dəyəsiz görəsi deyil biz. Fədai mübariz deməkdir. Biz mübariz dərik. Bizim demək olar ki, sıralarımızda gələn adamlar saf adamlardır. Hamısı vətənlə ürək döyünür. Günü günlə sıralarımız artır. 24-də inşallah görəsiniz ki, nə qədər fədailər var. Fədai sözündən niyə çəkinirlər, mən boşa düşə bilmirəm. Fədai özün vətənə qurban eləmək deməkdir. Fədai sözündən bəzi adamlar nəsə, niyə boşa düşə bilmirəm. Yəni, bir geçsinlər, oxusunlar, görsünlər o sözün mənası nədir? Fədai nə deməkdir? Biz qorxmayandan işləyik, qorxandan işləyik olmasın. Qorxmayanda gələcəklə narahat olmayın. Yox, qorxan bizim aramızda qorxanlar demirəm. Bəy, bizim aramızdakı qorxanlardan danışmıram mən. Yəni, bizi niyə başqa cürə fikirləşdirlər ki, biz belə bir qorxulu adamlarıq? Biz canımızı vətənə qurban verdik. Biz vətən yolunda mücadiləyə qalmışıq. Biz çöllərdə qalmışıq. Məni kimi də yüzlərlə, minlərlə insanlar. Qurban bəy, indi mən bir kəlmə istəyəcəm, bilmirəm. Bəlkə də düz çıxar, düz çıxmaz. Qardaş, Qarabağı işğaldadır. Bəs o bir rayonlar niyə ev eşiyinə yığışmırıq biz? Niyə yığışmırıq bizim Azərbaycanımıza, torpağımıza? Lənkəran, Sabirabad, Xaşmaz, Bakın deyirsiniz də? Bəli, deyir, deyir ki, Qarabağı işğaldadır. Birimiz boynumuzdan atmaq üçün, birimiz deyir ki, frankəs işğal edib, birimiz deyir, aşı, hər kim eləyib, eləyib də. Orada, yəni, eləyiblər. Bu olubdur. Bəs bu birisilər niyə getmir edin eşiyinə? Mən deyirəm, bax, mən məhdə qalıram.
Düşüb bizə lağ edirlər. Hə, mal nə lağ edirsən? Mənimkini alıblar da, indi kim alır? Amerika alıb, Flankes alıb, Bəhməkes alıb. Alıblar. Sən nə gəlirsən burada? Əla fikirdir. Ha, torpanla getirəsində, adam olsa mən burada bir gün qalsam, Allah malənət eləsin. Bir də gün qalmaram. Ha, bəs o cür yaylaqlar, torpaqlar, nə bilim, oraları qoyub gələrlər burada. Nə cür olsa da indi bir loxma çörək tapıb yiyəsən də, nə var bu düzlərdə? Vətənimizi vermişik, başqalarına çıx gəlmişik bura. Vətənimizi özümüz boşaltmışıq. Bəs boş qalan yerə gəlib dolacaq da başqası. Nədir olmalı? Biz çıxırıq, onlar gəlir. Biz bir nəsər olmalı. Qardaş, Sovet vaxtında, burada şəhərə çıxanda bir nəfər, iki nəfər belə adam görərdik. İndi bir toyda 500 adam işləyir, iştirak edir. 300 adam iştirak edir. Bəli, bir Azərbaycan oradadır. Bir Azərbaycan buradadır. Bəs biz nə vaxt evimizə şimdi yığışacaq? Elə hamımız oturub danışırıq. Hamımız oturub istəyirik. Amma bir hərəkətə keçən yoxdur. Yəni, evimizə şimdi qayıtmaqdan danışıram mən. Başqa hərəkətlər bizə aid deyil. Kimdə o nə işlər görmək istəyirlər, nə inəmək istəyirlər. Bizə vətənimizin azadlığı lazımdır. Torpaqlarımızın azad olması lazımdır. Qarabağımızı biz azad eləməliyik. Biz Qarabağsız yaşamaq, biz yaşaya bilmərik. Qarabağsız Azərbaycan olmayacaq. Bunu mən azad eləməliyəm. Mənim nəvəmin üstündə qalmalı deyil bu. Başqalarının nəvələrinin üstündə qalmalı deyil bu. Tarix bizə bunu bağışlamaz. Və bir də ki, biz Qarabağı azad eləməyəndən sonra Qarabağ kim azad eləyəcək? Tarif bəy, bir dənə sual verim, da, siz Ağdamlısınız da, o Qarabağla belə göbəyi. Sualınızı verin, deyəcəm. Necə? Sualınızı verin, deyəcəm, mən də bir sözüm var, hə, mən də onu deyəcəm. Yox, başa deyirəm, mən. Nəsə, Qarabağa yurda qayıdı şahından bağlı kimsə çağırış eləməkdi, nə eləməkdi. Nə oldu, getdilər Qarabağa. Keçərin sentabrında gedirlər birində. Deyəsən, bugün də sabah gedirlər, nə vaxt gedirlər? Bəli, mənim o çağırışlar mənlik deyil, mən o çağırışlara qarışmıram. Yəni o çağırışlar, yəni bizə aidiyyəti yoxdur, mənə aidiyyəti yoxdur. Mənim heç işlərdə mənim işim yoxdur. Buyurun, onda söz-sözünüzü deyin, yekunlaşdıra, buyurun. Bəli, demək istəyirdim ki, yəni müharibədə də başqa şey yazmıyım. Müharibədə deyil adamlar həmişə, 3 il, 3 il tək döyüşdük. O vaxt müharibə gedə-gedə hamı deyir ki, Ağdam oradadır. Ağdam oradadır, məni nağaracaq. Ağdam oradadır, məni nağaracaq. Bəli, bəli. İndi deyil, ortalığa çıxanda bizi, döyüləndə bizi, söyləndə bizi, anekdot qoçulanda bizi. Çox belə maraqlı işdir. Hələ yox, ortalığa çıxıb eləməmizi bir dənə sizsiz, Tahir bəy. Qabağa biz düşməliyik. Yox, sözümü qoy, cümlə bitirməyik. Hə, buyur. Cümlə bitməyən də bitmiş bir... Fikir ifadə olunmur. Yəni, dedim odur ki, Ağdamlılar, həmin Ağdamlılar yenə çıxmalıdır ortalığa, qabağa düşməlidir. Bizdən çox şey gözləyirlər, biz də çox şeyi verməliyik. Düz eləyirlər bizdən çox şey gözləyirlər. Ona görə ki, bizdən gözləyirlər. Bilirlər ki, biz bu işlərə qadirik. Biz torpaqlarımızın ekinlər gözlədik. Allahdılar bizi gətirdilər, sərhədlərimizə doldurdular başqaların. Torpağı verənləri doldurdular və bizi çıxardandan sonra öz... Sərhədlərimizi özümüz, neçə illər, 88-dən 92-yə qədər, nətər özümüz qormuşduq. Şirin Mirzəyevin batalyonu, Allah verdi Bağırovun batalyonu, sonra Alayaqovun batalyonu, sonra Fred Asifun batalyonu. Allah verdi Eldar, Fred Asif, hamısı. Bəli, bəli. Biz özümüz oranı nətər qoruyduq, nəcər oğlanları itirdik. Amma gətirdilər, oyun oynadılar, dəyişdirdilər, doldular başqaların bir tələm-tələkdə təhvil verdilər, çıxdılar. Bizim basələnlərimiz hamısını çıxartdılar, Seyfəliyə yığdılar. Niyə? Bilinmədi. Nə oyunudur, nə qədərdir. Yoxsa Ağdamın oğlanları o torpaqları verdilər. Kim o çıxartdı yığdı ora ki, Tahir bəy? Əmərlə çıxaldı. Dövbülər ki, bilmirdik kimdir, kim kimdir. O işlərdən sizin xəbəriniz yoxdur. Mən onda hərbiçi dövdüm ki, mən biləm ki, onun İminlay əmri kim verdi. Mən onu dəqiq deyə bilmərəm. Surət Sörovun əmrini deyirsiniz siz? Surət Sörovun əmrini. Bəli, Surət orada at oynadır da o vaxtlar. Niyə açıq demək istəmirsiniz, başa düşmək? Hə, onu, yox, mən vayənini bilirəm Surətidir. Surətin adamları idi. Ağdam da avtomat atmaq, cəmatı, nə bilim, bu araba qadın qorxusmaq, nə bilim, soyqunçuluq eləmək, nə bilim, kimisə çıxardı, kimisə qoymaq. Ağdamda Nadir İsmailov səngərdə yatırdı.
Səngərdə, əsgərlərlə bir yerdə. Nadir İsmailov müharibə gedə-gedə Nadir İsmailovu çıxartdılar, başqasını qoydular. Ağdamın heylə verdilər. Ağdam nə tərk etdi ki? Mən demək istədim odur ki, Ağdamlılardan çox şey gözləyirlər. Ağdamlılar iyid olublar, Ağdamlılar mərd olublar. Ona görə də hamını elə ağzını açan Ağdamlı deyir. Düz eləyirlər, düz deyirlər. Biz qabağa çıxmalıyıq yenə. Biz torbaqlarımızı azad eləməliyik. Biz bu işləri biz belə qoymalı deyirik. Biz qabağa durmalıyıq. Mənim yaşıtlarıma mən müraciət edirəm. Mənim yaşıtlarıma, Allahın Quran haqqı qabaqda gedəcəm. Qoy miniyə mən düşüm ki, 18 yaşındakılar düşməsin. Qoy nə bilim, birinci güllamağa dəysin. Müharibə başlayan günü getməsəm Allah malənət eləsin. Birinci qabaqda gedəcəm. Elə bilərlər, indi çıxıb burada dil pəhlivanlıq edirəm. Xeyr, dil pəhlivanlıq eləmirəm. Mənim yaşıtlarıma mən müraciət edirəm. Hərəkətə keçmək lazımdır, çıxmaq lazımdır ortalığa. Torpaqları istəməkdən qorxmaq lazım deyil. Torpağı niyə istəməkdən çəkinirik biz? Niyə? Kim deyə bilər ki, sən torpağını istəmə? Kim deyə bilər ki, sən torpağını, nətər deyərlər, tələb eləmə? Belə şey ola bilər. Heç bunu nə baş deyir millət eləyə bilər, nə öz millətini eləyə bilər, nə də hakimiyyət. Hakimiyyət nə var, sənin yanında görəndə əksinə güclənməlidir. Görməlidir ki, sən torpağını istəyirsən. Biz yatmışıq. Biz nə vaxt qalxdıq gördü ki, erməni oradan gördü ki, biz torpağımızı istəyirik. 10 minlərlə, 100 minlərlə, 50 minlərlə biz nə vaxt ayağa durduq ki, bizi görmürlər. Kimə versinlər torpağı? Qardaş, bizi görmürlər. Torpağı kimə versinlər? Nətər versinlər torpağı? Pay versinlər? Kişilər döyüş müharibə eləyib alıb, ya torpağı? Elə belə almayıblar. Onlar bizi 100 minlərlə, 500 minlərlə görəndə özləri gedəcək, Qurban bəy. Özləri gedəcək. Allahın Quran haqqı biz o sərhədlərdə, bu dəqiqədə kompüter, texnikadır, hər şey görünür, nələr, hansı hadisələr baş verir. Onlar bizim hərəkətə keçdiyimiz yöründə, onlar göydə gedəcəklər. Nə qədər olmasa gedəcəklər. Biz bunu, belə bu dərəcədə biz, bu boydada daha məlum oldu ki, bu sülh yoludan alınmadı da, qardaşlar. Bizi təzdən başqa söhbətlər edirlər. Məlum oldu ki, bu sülh yolundan alınmadı. Sülh yolundan alınmadı. Bunu da biz nə sonra da yatağa? Da 27 il yatdıq bəsdir də, gözlədik, fikirləşirdik ki, torbaqlarımız qayıdacaq. Ya iş gedir, ya danışıq gedir. Danışıq da deməsən, heç də boş-boş, heç də yoxdur. Deməsən, bizi yuxuya vermişlər. O birisi, nə bilim, o nədir, o adları nədir, o gəlib gedənlər. Gəlib yeyib içib gedənlər. Atatin minis qrupu. Hə, bizə layla çalırmışlar. Biz də yatmışıq, fikirləşirik. İndi də tay bildik ki, alınmır da bu. İndi də bildik ki, bu yolundan, sül yolundan getmir. Mən vətənə özüm vətən yolunda mücadiləyə çıxan oğlanların hamısına müraciət edirəm. Rusiyadakı oğlanlar. Yatmaq vaxtı deyil. Yatmaq vaxtı deyil. Ortalığa çıxmaq vaxtıdır. Biz qalxıb ayağa torpaqlarımızın mücadiləsinə çıxmalıyıq. Ayın 24-də Moskvada adres yazılmışdı. Ürəyi vətənlə, namusu qiriyyəti olan oğlanlar gəlməlidir ora. Qoy o zal tutmasın oranı. Biz göstərməliyik ki, qeyri millətlər də görməlidir ki, biz torpaqlarımızı istəyirik. Bayaq dediyim kimi, Dağıstanda, o bir Qafqaz regionlarında yaşayanlar bizi saymırlar. Qardaş, düz eləyirlər. Torpağın saxlaya bilməni oğlanı niyə saymalıdırlar? Bizə hörmət qoymurlar. Ona görə bizə üstdən aşağı baxırlar. Oldu Tarif bəy. Tarif bəy, təşəkkürlə minnətdarım sizə, amma sizə bir sözünüzə əlavə bir şey deyim. Deyirsə, biz adamlardan gözləyirlər. Bəli. Kişidən gözləyirlər də. Bəli. Kişidən gözləyirlər, dostu qardaşım. Ləyəqəti insandan ləyəqət gözləyirlər. Ağdamdan gözləyirlər, Kəlbəcərki o kişilərlə gözləyirlər, Lasın oğlanlarla gözləyirlər, Qubaqdan gözləyirlər, Zəngiləndən, Füzulidən, hamıdan gözləyirlər. Orada da Ağdam balalı cavanları o vaxt ad çıxarmışdılar. İndi də həmin o ad çıxaran oğlanlar, cavanlar, yazıqlar zürüm çəkirlər Rusiyanın çöllərində ailə dolandırmaq üçün, xaricdən Azərbaycana pul göndərirlər, yenə də həmin Ağdamlılardır, yenə həmin Kəlbəcərdir, həmin Lasınlılardır.
Amma bunları təşkil eləyib, onların qabiliyyət və enerjisini lazımi istiqamətə yönəldə bilməyiblər deyə, tam əksinə yönəldirlər deyə nəticə budur. Darıxmayın, tezliyindən siz fəxr edəcəksiniz adamla olduğunuzdan, narahat olmayın. Mən görəm siz vicdan əzabı çəkirsiniz, qətiyyən narahat olmayın. Hər şey belə olacaq. Çox, çox. Darıxmayın.